Hər vaxtınız xeyir olsun, əziz dostlar. Bu günlər mənə gələn çox sayılı mesajları nəzərə alıb bir mövzu ətrafında danışmaq istəyirəm. İndiyə qədər çəkdiyim yüzlərlə videolarda ingilis dili hansı metodla öyrənilməlidir, hansı dərsi işdən işləməlisiniz, neçə müddət ingilis dili öyrənməli, bu barədə xeyli danışmışam və bilirsiniz. Bugün biz siz nədən danışacağım mən? Heç çoxaltmadan deyə bilərəm ki, hər gün ən azından 50-60 nəfərlə video zəngi ilə danışıram yoldaşlar. Yəni, bu günə olan statistika budur ki, hər gün demək olar ki, mənə 100-300-ə yaxın arası mesaj gəlir. Bəzən bu rəqəm hətta çox olur. Və mən təbii ki, fiziki yəni bacarıqlara nəzər alıb, gün ərzində maksimum 50-60 nəfərlə danışa bilirim. Bilirsiniz ki, mən illərdir self-study üslubu ilə, yəni bəzən bunu metod deyirlər, bu metod deyil, metod dinləmə metodudur. Self-study isə bir üslubdur, öyrənmə tərzidir. Bununla ingilis dili öyrənməsini sizə təbliğ edirəm. Və nə baş verir, yoldaşlar? 2 ili müqayisə edirəm, çox uzağa getməyəcəm. Hələ pandemiya təzə başlayanda, bilirsiniz, mən o vaxtda da danışırdım, videolar çəkirdim, canlı yayınlar edirdim intensiv şəkildə, nəzərə alsaq ki, evdə idi çox vaxtı. Bəli, insanlar mənə qulaq asırdı, suallar verirdi, amma daima hamının bir şübhəsi var idi ki, yəni necə olar bu, ya biz öz-özümüzə ingilis dilini necə öyrənə bilərik? Müəllim olmasa, bir el dilində desək, başımın üstündə duran olmasa, məndən tələb edən olmasa, mən bunu necə öyrənə bilərəm? Mən səbirlə, tələsmədən təbii ki, hələ indi də onu edirəm, yavaş-yavaş izah edirdim. Çünki mən mühakimə etmirdim insanları, başa düşürdüm ki, self-study üslubu bizim ölkə üçün çox təzədir, belə deyim. Bugün də təzədir. Amma bu günü mən 2 ilə müqayisə edəndə artıq mənə gələn dediyim ki, mesajlardan görürəm ki, artıq insanlar yavaş-yavaş kifayət qədər maariflənirlər. Lakin yoldaşlar, buradan mənimlə artıq yüzlərlə insanlar işləyir bu günə qədər. Yüzlərlə insanlar işləyir, hər yaş kateqoriyasından müxtəlif, belə deyək də, peşə sahibləri işləyirlər və işləyənlər də necə zövq aldığını bilirlər. Zaman-zaman mən onların feedback deyilikdə geri dönüşlərini story hissəsində paylaşır. Lakin bir qrup insanlar da var ki, əksəriyyət var ki, bu günləri. Onlar hələ ki, mənim dediklərimlə yüzə-yüz tanış deyirlər. Skeptik yanaşırlar, şübhəli yanaşırlar. Amma onlar mənlə danışırlar canlı yayımlarda. Daha doğrusu video zənginə. Və sualların hamısı bu şəkildə olur ki, Orxan müəllim, mən bəli, başa düşürəm ki, artıq kurslarda ingilis dilini öyrənə bilməyəcəm. Biridir 5 kurs gəzmişəm, biridir 8 kurs gəzmişəm. Bax, bunlar hamısı insanları mənə dedikləridir. Və mən həmişə onlara belə bir şey deyirəm. Baxın, bu günləri ingilis dili öyrənmə adına bizim 3 variantımız var. Daha doğrusu, bizə təklif olan variantların sayı 3-dür. Bunlardan ən birincisi və ən effektivi, mən deyərdim, həmin o ölkədə yaşamaqdır. Gedin İngiltərədə yaşayın və ya da ki, ingilis dilli ölkədə yaşayın. Maksimum 1 ilə, demirəm sizi daha möhtəşəm şəkildə, amma kifayət qədər rahat axıcı ingiliscə danışacaqsınız. Bu, ən qısa və ən sürətli yoldur. Lakin biz təbii ki, bilirik ki, bu günlər hamının imkanı yoxdur ki, İngiltərə getsin və ya da ki, ingilis dilli ölkələrə. O zaman bizim əlimizdə 2 dənə variant qalır. Bunlardan biri hamının illərlə inandığı kursa getməkdir. Digər yolu isə mənim təklif etdiyim self-studydir. Və biz baxırıq ki, illərdir, bax, mən özüm də bunun bir növ qurbanı olmuşam. Yəni, mən xatırlayıram, 2008-ci ildən, 2013-cü ilə qədər mən bakalavr həmin illərdə oxumuşam. O vaxtı ingilis dili kurslarında hansı kitablar təbliğ olunurdusa, tədris olunurdusa, bu günlər ya həmin o kitablardır, bir qədər yeni indi firmalar çıxıb, şirkət kitabları, deyək ki, əvvəl English File-dir, indi Cut-English-dir. Bu kitablar pis deyil, ha, mən bunu izah eləmişəm, amma bunların hamısının öz missiyası var. Yəni, bunlar akademik ingilis dilini təbliğ edirlər. Mən sizə bir misal verəcəm. Bir neçə gün öncə artıq Amerikaya köçmüş və orada yaşamağa başlayan, mənim bu yaxınlarda da mənimlə self-study paketlə işləyən bir dostumuz mənə maraqlı bir fakt dedi. Dedi ki, Orxan müəllim, mən öncələr də ingilis dilində çalışırdım və bura gəldi Amerikaya və mən başladıq burada yaşamağa. Pizza şirkətində işləyir, orada çatdırılma ilə məşğuldur, kuryer deyirik biz buna. Deyir ki, Orxan müəllim, mən yerli cəmaatla danışanda demək olar ki, heç nə başa düşmürəm. Amma mən Amerikada hal-hazırda kursa gedirəm. O kursda mənə səviyyə olaraq aprintirmi etdiyiblər. Bax, bu real insanın mənə dediyidir. Hansı ki, bunu da mən illərdir deyirəm ki, şəxsən mənə özüm Orxan Həsənov ilk dəfə İngiltərə gedəndə IELTS balında, TOEFL balında var idi və nəzərə alsaq ki, keçmiş Qafqaz Üniversitesində 5 il ingilis dilində tədris almışdım. Amma İngiltərədə o dil üslubu mənə kömək eləmədi. Çünki İngiltərədə istifadə olunan, Amerikada istifadə olunan və ingilis dilli ölkələrdə istifadə olunan dil tərzi bugün sizin o kitablarda öyrəndiyiniz qrammatikalar şəklində deyil. Bunun ən bəsit nümunəsi, buyurun, Netflix-i açın, kör olaraq. Adi, multfilmlərə baxın, görəcəksiniz ki, 90%-larda başa düşmürsün. Onun üçün, yoldaşlar, baxın, kurs bir işə həll etmir. Hətta kursda mən sizə dərs deyim, yenə də nəticəyə nə olacaq?
Mən necə ki illərlə dərs demişəm və həmişə tələbələrimə deyirdim ki, bax, kursda gəlib dərs keçirik falan filan, Orxan müəllim yaxşıdır, amma bu işin cəmi 5-də 1 hissəsidir. Həm saat limiti olaraq, həm dərslik olaraq bu çatdıra bilmərik həftədə 3 dəfə 1 saat yarımdan. Bu nə qədər sən gəlməlisən ki kursa, 5 il, 6 il gəlməlisən ki sənin ingiliscən ayrılasın. Deməli bizim əlimizdə nə çarə qaldı, nə yol qaldı? Bir dənə self study qaldı. Self study nə demək? Self study ona görə bizə faydalıdır ki, mən misal üçün lazım materiallarla təchiz edirəm, metod öz yerində, mentor dəstəyi göstərir. Məsələn, adam necə deyim, nəqliyyatda oxuyur, dinləyir, danışır. Parkda gəzəndə dinləyir, danışır. İşdə fasilədə dinləyir, danışır. Evdə dinləyir, danışır. Hətta yemək yeyəndə deyir, mən həmişə deyirəm ki, tələbələrə sanki bir amerikalıdır səni müşahidə edir. Yəni o Amerikaya gedərkən oradakı mühit, sən onu gətirsən bax qulağına, süni şəkildə təbii ki, süni deyil əslində, normal amerikalı danışır. Sadəcə, yəni bu cür başqa variantın yoxdur sənin bu cürlə. Dediyimiz kimi kurs bunu həll etməyəcək. Yəni mən kursa getməyin səbəblərini demişəm sizə. Nə vaxt gedə bilirəm demirəm tamamilə kursa. Akademik imtahanlardır, hansı intervyuya hazırlaşmaqdır. Bu dövrdə kursa gedə bilərsən. Amma dili mənimsəyim, o dildə rahat danışım, bunlar kursda həll olunacaq məsələlər deyil. Ona görə də ona mən sevinirəm ki, artıq bəli, hər keçən gün artıq çox insanlar müraciət edir, danışırıq, başlayırlar. Dediyim kimi bütün yaş qrupundan, bütün kateqoriyadan və mən əminəm ki, 3 maksimum 5 ildən sonra demək olar ki, Azərbaycanda ingilis dilini azaraşanların faiz nisbətini göstərmək bəlkə də doğru olmaz, amma əksəriyyəti mən düşünürəm ki, artıq self-studinin dadını biləndən sonra xüsusilə hamı bu işlə məşğul olacaq. Artıq kurslara da bu günləri baxsaq, getdikcə onların sayı da azalır. Hətta onlarda kursların daxilində işləyən məşhur müəllimlər də mənim izlədiyim trend budur ki, artıq hamısı çəkilir, özü Instagramda bir səhifə açır. Çünki yeri gəlmişkən biz dijital erada yaşayırıq. Artıq hər şey internet üzərindədir. Pandemiya da bunu daha da sürətləndirdi. Artıq fiziki, tutaq ki, bir insan 20 yanvarda yaşayır, çıxdı oradan, Əhmədliyə kursa gedəcək, Nizamiyə kursa gedəcək, qışda, yağışda, nə bilim, yol qət eləyir falan. 2-3-4 saat yolda olur ki, nədir-nədir, bir sinifdə 1 saat, saat yarım ərzində 20 söz öyrənəcək və qrammatik çalışmalaşdıracaq. Artıq o dövr deyil. Sürətli işləməlisiniz, adapte olmağı bacarmalısınız. Yəni, dili öyrənmək üçün harasa getməyə ehtiyac yoxdur. O harasanı gətirməlisiniz qulaqlarınıza. Orxanı yox, Amerikanlı deyə dil daşıyıcısını dinləyərək, elə birinci gündən ona öyrəşərək ingilis dili öyrənəcəksiniz, yoldaşlar. Ümid edirəm, bu sualı aydınlığı gətirə bildim. İnşallah növbəti videolarda görüşərik. Sağ olun.